Qənimətlər parkının böyük əhəmiyyəti var. Xəbər veririk ki, bu barədə hərbi ekspert Emin Həsənli deyib. Onun sözlərinə görə xalq bu parkı gəzdikcə qürur hissi keçirəcək. Gələcək nəsillərimiz görəcək ki, onların atababaları nə qədər şərəfli yol keçib. Davamlı olaraq Bakı şəhərinə nə qədər turist gəlir. Turistlər, orta məktəb şagirdləri, universitet tələbələri bu parkı görəcək. Xalqımızın hər bir nümayəndəsi bu parkı gəzərək qürur hissi keçirəcək ki, Azərbaycan nə qədər güclüdür və peşəkar ordusu var. Emin Həsənli qeyd edib ki, bu Azərbaycanın gücünü daha da artıracaq. Biz həmin parkı gəzdikcə Azərbaycanlı olduğumuzla fəxr edəcəyik. Azərbaycanda hər bir peşə şərəflidir. Ancaq vətəni qorumaq ən şərəfli peşədir. Bu peşəni daşıyan hərbçilərimizin nə qədər uğurlu döyüş yolu keçdiyinin şahidi olacağıq. Qeyd edək ki, aprelin 12-sində Bakıda Hərbi Qənimətlər Parkının açılışı olub. Prezident Cənab İlham Əliyev parkın açılışında iştirak edib.